Doktor, 2 yaşındakı uşağım heç danışmır. Adını çağırıram, heç dönüb baxmır. Bütün günü elə bil öz aləmindədir, öz dünyasındadır. Sadəcə bizə istəklərini demək üçün müraciət edir. Bunu edəndə də bir şeyi istəyəndə də barmağı ilə işarət etmir. Bizim əlimizi götürür, əlimizlə bərabər istədiyinə yönəldir. Oyuncaqlar oynayanda onları sıraya düzür. Sıraya düzməsə belə oyuncaqları gözünə çox yaxın götürür. Əsasən əgər maşınlardırsa, onların təkərləri ilə ilgilənir. Yerdə uzanıb sadəcə təkərlərinə baxaraq maşını sürür. Yaxud həyəcanlananda, sevinəndə oppanmağa başlayır, qanadlarını çırpmağa başlayır, özünü sıxır, yaxud əllərini yan-yan çevirir, oynamağa başlayır, yaxud yan dönərək fırlanmağa başlayır. Dönən əşyalara çox ilgisi var, yüksək səsləri heç sevmir, yüksək səs eşidəndə ya qorxur, qışqırır, yaxud qulaqlarını bağlayır, qələbəlik bir mühitə, yeni bir mühitlərə girmək istəmir, qəribə vərdişləri var, deyirsinizsə, və bununla yanaşı ən əsas problemlərdən biri olan göz kontaktı çox qurmur, üzümüzə çox baxmır, bizə gülümsəmir, heç bizə axtarmır deyirsinizsə, uşağınızda autizm spektr pozuntusu ola bilər. Əgər uşağınızda bu sadaladığım problemlər varsa, uşaqdır, böyüyəndə bu hərəkətləri keçər demədən, əmisi də gec danışıb, bu uşaq da ona görə danışar demədən bir an əvvəl uşaq və yeniyetmə psixiatrına müraciət edin. Çünki autizm spektr pozuntusunda erkən diaqnoz və erkən müalicə həyat qurtarır. Mən artıq Liv Bonadeya Hospitalda fəaliyyət göstərirəm, müraciət edə bilərsiniz.